Etnoklas bir ferktir. Etnoklas bir ferkliliktir. Etnoklas bir keyfiyettir. Etnoklas dostluk orkestrasıdır. İfa elədiyimiz bütün əsərlər bizim rəsmi konsertlərimizdə birbaşa Tural Məmmədlinin yazdığı bəstələrdir və bu bəstələr ışıq üzü görənə qədər Tural özü şəxsən bütün musiqiçilərlə musiqi haqqında, individual olaraq musiqiçinin parçaları haqqında müzakirələrə çıxardır bütün bunları. Etnoklas orkestrinin özelliği ondadır ki, burada istifadə olunan həm milli, həm Avropa aletleri və Tural Məmmədlinin bəstəkar musiqisi çox gözəldir və böyük zövqdür. Orkestrda fərqli bir cəhət var ki, eyni əsərdə, bir əsərdə həm balaban, fleyta, kəmança və s. alət ifaçıları birgə şəkildə, balanslı şəkildə solist rolunu oynaya bilirlər. Etnoklas orkestri deyəndə mən nəyi nəzərdə tuturam? İncəsənət, mədəniyyət, musiqi, xoş münasibət, insaniyyət. Bütün bunlar hamısı bizim orkestrdə var. Çox peşəkar musiqiçilərdən ibarət bir qrupdur, bir böyük orkestrdir. Və ən əla özəlliklərindən biri oldu ki, orkestrin heyətinin musiqiçilər arasında çox böyük səmimiyyət var. Etnoklas orkestrinin seçilən xüsusiyyətlərindən biri də odur ki, kollektiv arasında bir-biri ilə mehriban münasibət, səmimi münasibət var. Mən elə düşünürəm ki, bütün orkestrlarda və bütün kollektivlərdə bu çox mühüm rol oynayır. Etnoklas adından belə bilmək olur ki, etnik musiqidən klasik musiqiyə qədər repertuarda hər bir musiqi var. Etnoklasın fəaliyyətində daha çox konsertlər, film musiqisi, Həyat deyəsən gözəldir filmi, Şeyx Sənan teleserialı, tanınmış müğənnilərin mahnı aranjmanlarında ifası, televiziya verilişlərinin açılış musiqisi və s. musiqi işlərini görə bilərsiniz. Etnoklas orkestri ilə birgə zirvəyə doğru.